Dostlar, bugünkü videomuzda güven nəşriyyatının keçirdiği sınav imtihanlı bir fizika suallarının izahıyla tanış edəcəm sizi. Hər birinizə xoş seyirlər arzulayıram. Deməli, birinci sualdan başlayaq, daha doğrusu 61-ci sualdan. AB trayektoriyası üzrə A nöqtəsindən B nöqtəsinə, deməli, hərəkət edən cismin yer dəyişməsinin X və Y oxları üzrə proyeksiyalarını hesablayın. Deməli, yerləşmə vektorunun uyğun oxlar üzrə proyeksiyasını tapmaq üçün hər bir nöqtənin uyğun X və Y oxları üzrə koordinatlarını müəyyən eləməmiz lazımdır, başlanğıc və son koordinatlarını. Deməli, X oxu üzrə son koordinat uyğun gəlir 10-a, başlanğıc koordinat isə mənfi 3-ə uyğun gəlir. Deməli, baxın, bu məsafə olacaq. X oxu üzrə proyeksiyası son koordinatdan əvvəlki koordinata çıxırıq. 10 çıxılsın, mənfi 3 bərabər olar 13 metr. Y oxu üzrə yer dəyişməsinin proyeksiyasını tapmaq istəyiriksə, B nöqtəsinə uyğun koordinatı, demək, Y koordinatı 3-dür. A nöqtəsinə uyğun Y koordinatı isə mənfi 2-dir. Demək, bu hissə olacaq yer dəyişmə vektorunun Y oxu üzrə proyeksiyası. Deməli, onda Sx bərabər olacaq. Sy daha doğrusu bərabər olacaq. Son koordinat 3-dür Y oxu üzrə. Çıxılsın. Y oxu üzrə başlanğıc koordinat mənfi 2-dir. 3 çıx mənfi 2 bərabərdir 5 metr. Yəni, Sx 13, Sy 5 olmalıdır. 13-dən 5 olan variant D variantı. 62. Sükunət vəziyyətindən B0, 0-dır. Düz xətli bərabər təcili hərəkətə başlayan avtomobil 3-cü saniyədə 15 metr yol gedir. Bu avtomobilin ilk 5 saniyədə getdiyi yolu hesablayın. Burada sükunət halından bərabər yeniləşən hərəkətə başladığına görə N-ci saniyədə gedilən yolun A bölü 2, 2N minus 1 düsturundan istifadə edəcəyik. Və tərcih taparıq buradan. Deməli, delta S 3. 3 saniyədə gedilən yol. A bölünsün 2-dir. 2 vurulsun 3, çıxılsın 1. Mötərizənin içərisi 5-dir. 5 A böl 2 edir. 5 A böl 2 də 5 A böl 2. Nəyə bərabərdir? Şərtdə verilib 15 metrə. Buradan A böl 2-ni tapsaq, hər tərəfi 5-ə bölsək, 15 böl 5 neçə edir? 3. Bu ifadədən istifadə edəcək. Deməli, 5 saniyədə gedilən yolu soruşur. Sükunət halından hərəkətə başlayan cismin T müddətinə getdiyi yol AT kvadratı bölü 2 düsturu ilə hesablanır. Yerinə qoyarıq, A bölü 2-ni tapmışıq, 3-dür. T 5-dir, 5-in də kvadratı 25. 3 vurulsun 25, bərabərdir 75 metr. Doğru cavab C. 63. X oxu boyunca düz xətli bərabər təcili hərəkət edən cismin sürətinin proyeksiyasının zamanı asılı qrafiki verilib. 9-cu saniyənin sonunda bu cismin sürətinin modulunu tapın. Deməli, bərabər təcili hərəkətdə sürətin tənliyinin proyeksiyasının tənliyini yazsaq. Vx bərabər V0x üstə gəlsin AXT. Deməli, təcilin düsturunu da bilirik. AX bərabərdir Vx çıxılsın V0x bölünsün T. Başlanğıc sürətə biz 10 deyirik, görürük qrafikdən 10-dur. 3 saniyə sonraki sürətə biz Vx deyək. Buradan tərcihin proyeksiyasını hesablayaq. 12 çıxılsın 30, bölünsün, sərf olunan zaman bu dəyişməyə 3 saniyədir. Deməli, mənfi 18 böl 3 edir, mənfi 6 metr böl saniyə kvadratı. Bizdən də 9-cu saniyənin sonundakı sürətin modunu soruşur. Əvvəlcə sürətin proyeksiyasını tapaq. Vx bərabərdir. V0x 30-dur. Üstə gəlsin. Tərcih mənfi 6-dır. Vurulsun. T də 9-dur. Deməli, mənfi 54. Üstə gəlsin 30. Bu deyilər mənfi 24 metr bölünsün saniyə. Bizdən də sürətin modunu istəyir. Deməli, mənfi 24-ün də modulu 24 metr bölünsün, saniyə olar, doğru cavab D. 64. Düz xətli hərəkət edən iki cismin hərəkət tənliklə uyğun olaraq X1 60-4T, X2 6T plus 10 şəklindədir.
İkinci cisim ilə görüşənə qədər birinci cismin getdiyi yolu hesablayın. Koordinat tənliklərə verilmiş cisimlərin görüş müddətini təyin etmək üçün onların koordinatlarını bərabərləşdirmək lazımdır. 60 çıxılsın 4T bərabərdir 6T üstə gəlsin 10-a. Məlumları, məçhulları əks tərəflərə keçirsək, mənfi 4T sağa keçəndə olar müsbət 10T. 10T, onu da sola keçirsək, olar deməli, 60 çıx 10, 50. Deməli, T bərabərdir 5 saniyə sonra bu cisimlər görüşürlər. Bizdən də görüşənə qədər birinci cismin getdiyi yolu soruşur. Birinci cismin getdiyi yol S1 bərabərdir V1 vurulsun T. Sürət tənliyindən görürük ki, X bərabərdir X0 plus VX T düsturuna əsasən. Görürük ki, sürətin modulu 4-dür. Birinci cismin sürətinin modulu 4-dür. 4 vurulsun, zaman da görüş müddəti 5 idi. Deməli, görüşənə qədər birinci cisim 20 metr yol gedər. İkinci cisim nə qədər yol gedər sorsaydı, onda 6-nı, 6 T ifadəsinə baxardıq. 6 vur 5. İkinci cisim, deməli, nə qədər getmiş olardı? 30 metr yol getmiş olardı. 65. Cismin getdiyi yolun zaman hansı qrafiki parabola verilmişdir. Bu cismin sürətinin modulunun zamanı hansı qrafiki hansıdır. Bu hərəkət düz xətli bərabər yavaşlayan hərəkətdir. Deməli, sürətin modulu zaman keçdikcə azalmalıdır. Uyğun gələn variant Y variantı. 66. Durğun suya nəzərən sürəti 10 metr saniyə olan motorlu qayıq, deməli, çay axının əksinə hərəkət edir. Deməli, nə qədər məsafə gedir çayın əksinə. Çayın sürət vektorunu göstərək V çay, qayıq da onun əksinə hərəkət edir. V qayıq. Deməli, gedilən yol S-dir. Əvvəlcə tapa bilərik ki, bu qayığın sahilə nəzərən sürətini V bərabərdir. Gedilən yol bölünsün zaman 48 bölünsün 5. Bu da elə təxminən nə qədər 40-ı bölsək 9 tam onda 6 eləyir də. 9 tam onda 6 deməli metr böl saniyə. Qayıq çayın əksinə hərəkət elədiyinə görə onun sahilə nəzərən sürəti V qayıq çıxılsın V çay olur. Yazırıq 9 onda 6 bərabər. Qayığın sürəti verilib 10-dur, çıxılsın V çay. 10-dan neçə çıxsaq 9.6 qalar, təbii ki 0 tam 10-da 4 metr böl saniyəni. Doğru cavab olacaq burada C variantı. 67. Maddi nöqtə çevrə üzrə bərabər sürətlə hərəkət edir. Mərkəzə qaçma tərcinin bucaq sürətinə asılı diaqramı verilmişdir. Xətti sürətin ən kiçik qiymətini tapmaq tələb olunur. Deməli, təcil, bucaq sürəti və xətti sürət arasındakı əlaqə düsturunu yazarıq. A bərabərdir omega V. Bizdən xətti sürətin ən kiçik qiymətini soruşursa, A bərabərdir, V bərabərdir, A bölünmüş omega. V-nin kiçik olması üçün A kiçik, omega böyük olmalıdır. A-nın kiçik qiymətləri 1 ilə 4-ə uyğun gəlir. Omega-nın böyük qiymətləri isə 3 ilə 4-ə. Bunların kəsişməsi 4 nöqtəsinə uyğun gəlir. Doğru cavab D. 68. Qarşılıq ötürməyə fırlanan disklərin üzərindəki A nöqtəsinin B nöqtəsinə nəzərən sürəti 3.6-dır. Radiusu 30 cm olan diskin bucaq sürətini hesablayındır. Deməli, burada nəyə diqqət etmək lazımdır? Disklər saat əqrəbi istiqamətində fırlanırlar. Sürət vektorlarını qeyd edək. VA. B nöqtəsində də VB. VB. Bilirik ki, qarşılıq ötürmədə disklərin üzərindəki nöqtələrin sürətləri modulca bir-birinə bərabərdir. Yəni, yaza bilər ki, VA VB-yə bərabərdir. Digər tərəfdən də sürətlər əks istiqamətdə olduqda nisbi sürətin modulu sürətlərin modulları cəmlə bərabər olur. VA üstə gəlsin. VB. VB-nin əvəzinə VA yazarıq. VA üstə gəlsin. VA o da bərabərdir
2 V A'ya. Nisbi sürət verilib bizə 3.6'dır. Onda yazıram 2 V A bərabərdir 3.6'ya. V A isə bunun yarısı olacaq. 3.6/2, yəni 1.8 metr bölünsün saniyə. Bizdən bucaq sürətini soruşur. Omega 1 bərabərdir VA, omega A yazıq buna. Omega A bərabərdir VA bölünsün R1. R1. Deməli RA da yaza bilərik buna, R1 də yaza bilərdik. VA 1.8-dir. R1 30 santimdir, yəni 0.3 metrdir. Nisbət bərabər olar 6 radian bölünsün saniyə. Cavab A. Saatın saat əqrəbi hansı zaman müddətində 0.5 dövr edir? Sual qapalı sual olduğuna görə burada tənasübdən istifadə edib tapa bilərik. Saatın saat əqrəbinin dövr etmə periodu 12 saatdır bilirik. 12 saatda 1 dövr edir. Deməli, 12 saatda dövr sayı 1-dirsə, yarım dövrü nə qədər vaxt edər? 0.5 dövrü. Deməli, bu zamanın yarısında. T deyək. Deməli, T də bərabər olacaq. 12 bölünsün 2 bərabərdir 6 saat. Doğru cavab B. 70. Çevrə üzə bərabər sürətli hərəkətdə mərkəzə qaçma tərzi hansı ifadə ilə təyin olunur? Burada görürük, radiusla bağlı ifadə yoxdur. Ona görə A bərabərdir omega V-dən istifadə edə bilərik. Omeganın da əvəzinə 2 pi n yazmaq olar. 2 pi n V. Doğru cavab Y variantı. 71. Çevrə üzə bərabər sürətli hərəkətdə dövr etmə periodunun sabit qiymətində radius vektorunun dönmə bucağının bucaq sürətindən daha doğrusu dönmə bucağının zamanası qrafiki hansıdır soruşur. Fi bərabərdir omega t. Omeganın da əvəzinə 2 pi böl t yazarıq, vurulsun t. Demək, bu ifadə sabitdir, period. Fi də t-dən düz asılı olar. Doğru cavab B. 72. Cisim A nöqtəsindən çevrə boyunca hərəkətə başlayır. Bu cisim 1, 2, 3 nöqtəndə olduqda onun A nöqtəsinə nəzərən yer dəyişmələrinin modulu arasında hansı münasibət doğrudur? Yer dəyişmə trayektoriyanın başlanğıc və son nöqtələrini birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. Bu A nöqtəsinə qədər olan yer dəyişmə, B nöqtəsinə qədər olan yer dəyişmədir. S1 deyirik. 2 nöqtəsinə qədər olan yer dəyişmə A nöqtəsindən 2 nöqtəsinə vektor çəkirik. Bu olsun S2. Eyni qaydanla da 3 nöqtəsinə gələrkən yer dəyişməni göstərərik. Bu da olar S3. Şəkildən də görünür ki, qiymətlərini hesablamasaz belə, S1 ilə S3 modulca bərabərdir. Bu vətərlərdir. Deməli, A nöqtəsinə qədər olan məsafə isə yer dəyişmə diametrə bərabərdir. Ən böyük vətər də diametrdir. Ona görə S2 ən böyükdür. Amma qiymətini hesablamaq istəsəniz, S1 bərabərdir S3. O da bərabərdir kök altında R kvadrat plus R kvadrat. Bərabər olar kök 2 R-ə. S2 isə bərabərdir 2R. Deməli, S2 ən böyük olacaq, 2 böyükdür, 1 ilə 3 isə bərabərdir. Doğru cavab Y. 72. 72-ni daha doğrusu yazdıq, 73. Cismə tətbiq edilmiş F1 və F2 qüvvənin əvəzlərinin ən kiçik qiyməti 80-dir. F1, F2 böl 5 olarsa F1 qüvvəsinin modulunu hesablayın. 1-2 qüvvələr bir düz xətt boyunca əks istiqamətdə yönəldikdə əvəzləyicini tapmaq üçün böyük qüvvədən kiçik qüvvəni çıxırıq. Burada görürük ki, F1 F2-dən 5 dəfə kiçikdir. Deməli, F2 daha böyükdür də. F2-ni biraz uzun çəkəcəm, F1-i qısa. Bu da olsun F1. Deməli, əvəzləyicinin ən kiçik qiyməti deyilsə, yazıram burada F minimal, ən kiçik qiyməti. Bərabərdir F2 çıxılsın F1-ə. Qiyməti verdi bizə. Deməli, F2-nin əvəzinə biz F1-i soruşurlar da bizdən. Deməli, onda yazıram F minimal bərabərdir F2 çıxılsın F2 bölünsün 5.
Bu da eləyər 5-də 4 F2. Bir dəqiqə düz yazdıq mı? Hə, F2-ni tapdım mən burdan, amma birbaşa F1-i də tapa bilərdik. Onda biz belə bir əvəzləmə eləyək. F1-i birbaşa tapıq. F1, F5, F2-dən 5 dəfə kiçikdirsə, onda F2-nin əvəzinə, yazaram 5F1. Yazıram 5F1, çıxılsın F1. F minimal bərabər oldu 4F1-ə. Bizə verilmişdi, ən kiçik qiyməti 80-dir. 80 bərabərdir 4F1. F1 də bərabər olar 20 Newton-a. Deməli, doğru cavab olacaq burada B variantı. Hansı cihazlardan istifadə edərək cismin tərcini təyin etmək olar? Deməli, Newton ikinci qanunu əsasən A bərabərdir F bölüm. İlk ağlımıza gələn budur. Kütləni tərəzi ilə ölçərik, qüvvəni də dinamometrlə. Doğru cavab olacaq burada B variantı 1-3. 75. Maddi nöqtəyə tətbiq olmuş 3 qüvvənin əvəzləşdirilməsi modulunu hesablayın. Burada görürük ki, F1 ilə, deməli F3-ün əvəzləyicisi F2-yə bərabərdir. Deməli, hər bir bölgü 4 Newton olduğunu nəzərə alsaq, F1 bərabərdir 3 bölgüdür. Hərəsi də 4 Newton. 3 vur 4. Bərabər olar 12 Newton. F3 4 bölgüdür. 4 bölgü. 4 vurulsun 4. Bu da eləyər 16 Newton. F2 bunların kök altında kvadratları cəminə bərabərdir, 90 dərəcə olduğuna görə. Deməli, 12-nin kvadratı, üstə gəlsin 16-nın kvadratı. Bu da eləyər, deməli, 144, bu da 196, kök altında 400. Kök çıxır 20 Newton. Deməli, bizdən bu qüvvələrin 3-ünü əvəzləyicini soruşur. F əvəzləyici, deməli, F1, F2, F3-ə bərabərdir. Deməli, burada F1 ilə F3-ün əvəzləyicisi, F1 ilə F3-ün əvəzləyicisi F2-dir. Deməli, onda nə olacaq? F2 üstə gəl F2 bərabərdir 2F2-yə. Bizdən modulunu soruşur. F əvəzləyici bərabərdir 2F2. F2-ni tapmışdıq, 20 Newton-dur. 2 vur 20, bərabərdir 40 Newton. Doğru cavab Y. 76. Həcmin kütlədən asılı qrafiki verib sıxlığı soruşur. Rho bərabərdir M bölünsün V. Sadəcə oxlara diqqət edin. M 16-dır, 16 böl 20. Demək, burada 0,8 qram bölünsün santimetrin kubu olar. Doğru cavab C. Düz xətli bərabər yavaşın hərəkət edən verilmiş kütləyə cismə təsir edən qüvvələrin əvəzləyicisinin zamanası qrafiki hansıdır? Deməli, söhbət bərabər yavaşın hərəkətdən gedirsə, V bərabər V0 çıxılsın AT. Deməli, bərabər yavaşın, bərabər yeniləşən hərəkətdə əvəzləyici qüvvə və deməli, təcil sabit qalır. Burada hansı variant olacaq? F-in sabit olduğu A variantı. Qarşı-qarşı hərəkət edən iki polad küləcik mütləq elastiki toqquşur. Qarşılıqlı təsir nəticəsində kürələrin aldıqları təcillərin nisbətini tapın. Qarşılıqlı təsir zamanı bilirik ki, qüvvələr modulca bərabər istiqamətcə əksdir. Onda F1-in əvəzinə M1 A1, F2-in əvəzinə M2 A2 yazarıq. Bizdən A2 böl A1 nisbəti soruşulur. Kütlələrdən, deməli, tərs, kütlələrin nisbətindən tərs asılıdır. M-in sıxlıqla və həcmlə bağlı ifadəsini yazarıq. Rho V1, aşağıda da eyni qayda ilə. Rho-lar eynidir, çünki ikisi də poladdır. Rho-lar ixtisar olunur. V1-in əvəzinə 2V, V2-in əvəzinə V yazsaq, nisbət 2-yə bərabər olar. Doğru cavab D. 79. Üfüqi müstəvi üzərində iki tircik çəksiz iplə bir-birinə bağlanıb, M1 kütləyə cisim F bərabər 5 Newton qüvvə ilə dartılır, gərilmə 3-dür, birinci tircinin kütləsini hesablayın. Deməli, F qüvvəsi burada hər iki cismi dartır, T isə yalnız M2-ni dartır. T isə yalnız M2-ni dartır.
Onda bunların tərcihləri də eyni olur. Yaza bilərəm ki, F bərabərdir. M1 üstə gəlsin, M2 vurulsun A. T bərabərdir. M2 vurulsun A-ya. Demək, bizə kütlələr, daha doğrusu birinci tezcinin kütləsini tapmaq lazımdır. Deməli, bunları tərəf-tərəfə bölə bilərik. A-lar onsuz da ixtisar olunacaq. Deməli, nə alınır? F bölünsün, T-ni tapaq. F bölünsün, T. M1 üstə gəl, M2 böl, M2 olacaq. Bunların da qiymətlərini yerinə qoyaq. F 5 bölünsün 3. M1-i tapmalıyıq. M1 üstə gəlsin 600 bölünsün. Deməli, M2-yə bölükdə 600. Bunları sadələşdirə bilərik. Deməli, və çarpaz vurarıq. Burada 3 ilə 600-ü ixtisar eləsək, burada qalacaq 200. Deməli, M1 üstə gəlsin 600, bərabərdir 5 vurulsun 200-ə, yəni 1000. Deməli, M1 neçə olacaq? 1000 çıxılsın 600, o da bərabərdir 400 qram. Doğru cavab C. Verilmiş cismə təsirin əvəzləyici qüvvənin qiymətini 2 dəfə azaltdıqda təzir necə dəyişər? A bərabərdir F bölünsün M. Verilmiş cismində isə kütlə sabitdir. Qüvvəni 2 dəfə azaltsaq, deməli təcil 2 dəfə azalar. Doğru cavab A variantı. 81. 81-də görür ki, F qüvvəsi müəyyən bucaq altında dartır, cismin təcilini soruşur. Bu qüvvə hərəkət istiqamətində olmadığına görə onun toplananlarını ayırmaq lazımdır. Bu cismi irəli dartan Fx toplanandır, yəni qüvvənin x axı üzrə proyeksiyası. Fx isə onun yerə təsirini azaltmağa çalışır. Sürtünmə nəzərə alınmadığına görə Fx-in burada heç bir əhəmiyyəti yoxdur. Deməli, onda yaza bilərik. Ax bərabərdir Fx bölünsün M. Fx də F kosinus alfadır. F kosinus alfa bölünsün M. F-in qiyməti 15, kosinus alfa 0,8, kütlə də 5-dir. Deməli, 15 ilə 5 getdi. 3, 3 vur 0,8, 2 tam 10,4 metr bölünsün saniyə kvadratı olar. Doğru cavab B. 82. Əyri xətli bərabər sürətli və düz xətli bərabər sürətli hərəkətlər üçün L-L-V-in diaqramda uyğun ifadələri qeyd edin. Hər ikisində sürətin qiyməti sabitdir. Gedilən yol VT düsturu ilə hesablanır. Deməli, hər ikisi üçün bu doğrudur. Həm düz xətli hərəkət, həm də əyri xətli hərəkət. Sürətin qiyməti sabitsə, gedilən yol deməli VT düsturu ilə hesablanır. Gedilən yol yer dəyişməyin modundan böyükdür. Əyri xətli hərəkətdə gedilən yol yer dəyişməyin modundan böyük olur. Sürətin qiymət və istiqaməti zaman keçdikcə dəyişmir. Harada düz xətli, bərabər sürətli hərəkətdə bərabər zaman fasiləni gedilən yollar bərabərdir. Əgər sürətin qiyməti sabitdirsə, eyni müddətdə gedilən yollar bərabərdir. Bu da olacaq, deməli, ortaq xüsusiyyət. Üçüncüyə uyğun gəlir 1,4. İkinciyə uyğun gəlir 3, birinciyə uyğun gəlir 2. Doğru cavab C. 83. Açar sözlərdən istifadə edərək mətni tamamlayın. Ədədi qiymətcə vahid zamanda yer dəyişməyə bərabər olan fiziki kəmiyyət, deməli sürət adlanır, 4. Ədədi qiymətcə vahid zamanda sürət dəyişməsinə bərabər olan kəmiyyət təcildir, olacaq 3. Düz xətli bərabər yeyinləşən hərəkətə sürət və təcil vektorları eyni istiqamətdə, bərabər yavaş hərəkətə isə sürət və təcil vektorları əks istiqamətlərdə, deməli, enir, yönəlir. Cavab olacaq 4, 3, 1, 2. 4, 3, 1, 2. 84-cü sual. Düz xətli hərəkətin cismin koordinatının zaman asılılığı verilib. Cismə təsir edən qüvvənin əvəzləyici 120 olarsa, cismin kütləsini tapın. Deməli, bu tip suallarda nə edirik? Koordinat tənliyini yazırıq. Bərabər təcil hərəkət üçün x bərabər V0, xt üstə gəlsin, ax t kvadratı bölünsün 2. Deməli, yuxarıdakı tənlikdən müqayisə eləsək, x0 görür ki, 5-dir.
Sonra V0X 4'tür. 4 metre bölünsün saniye. A bölü 2 3'tüsə, onda AX da bərabər olar 6 metre bölünsün saniye kvadratı. Bizdən də cismin kütləsini soruşur, qüvvə verilib. Deməli, əvəzləyici qüvvə verilibsə, M bərabərdir Fx bölünsün AX. Fx 120-dir, AX 6. 120 böl 6 bərabər olar 20 kilogram. Deməli, 85. Çevrimizlə bərabər sürətlə hərəkət edən maddi nöqtənin xətti sürəti 12-dir, təcili 3-dür, radiusu tapın. Deməli, A bərabərdir V kvadratı böl R düsturundan istifadə edərik. R də bərabərdir V kvadratı bölünsün A. V-nin kvadratı 144 bölünsün A 3-dür. Bu da eləyə 48 metr. Doğru cavab 48. X oxunun əksi istiqamətində düz xətli bərabər təcili hərəkət. Oxun əksi istiqamətində, bir, ox istiqamətində düz xətli bərabər sürətli hərəkətdir. İki, X oxu istiqamətində düz xətli bərabər yeyinləşən hərəkətdir. Bizə lazımdır oxun əksi istiqaməti, deməli 2 də işimizə yaramır. 3-də sürətin proyeksiyası mənfi olduğuna görə, deməli bu doğrudur, sürət mənfidirsə oxun əksinə hərəkəti və bərabər təcili hərəkətdir. 4, X oxunun əksi istiqamətində hərəkətdir, ancaq burada təcil 0-dır, deməli bu da bizim işimizə yaramır. 5-incisi, X oxu istiqamətindədir, burada V0X müsbətdir. Deməli, bu da işə yaramadı. Bizə nə lazım idi? Oxun əksi istiqamətində bərabər təcili. Burada V0X mənfidir. Təcil də mənfidir. Oxun əksinə yeyinləşən hərəkətdir. Doğru cavab 3-6. 87. Fiziki kəmiyyətlə və onların vahidləri, besdə vahidlər və ya vahidin besdə vahidlərlə ifadələr arasında uyğunluğunu müəyyən edin. Təcil deməli, metr bölünsün saniyə kvadratıdır, bilirik. Deməli, 1C. Sıxlıq kilogram bölünsün metrin kubudur, rho bərabər M bölü V. Həmçinin qram bölünsün santim kubu da ola bilər. D variantı. Bizdə nə verib? B-C-də fiziki kəmiyyətlər və onların B-C-də vahidləri, vahidin besdə əsas vahidlərlə ifadələr arasından su münasibət doğrudur deyir. Deməli, qüvvənin vahidi Newtondur. Fiziki kəmiyyətdə onların besdə vahidləri və ya əsas vahidlərlə ifadələri. Qüvvənin vahidi, deməli, kilogram vur metr bölünsün saniyə kvadratı, bir də Newtondur. Sadəcə şərti bir də təkrar oxuyacağım. Çünki əsas vahidlərlə ifadəsidir, yoxsa ümumiyyətcə vahidlərini soruşur. Deməli, fiziki kəmiyyətlər və onun BC-də vahidləri və ya vahidinin BC-də əsas vahidlərlə ifadələr arasında uyğunluğu müəyyən edin. Burada, deməli, sıxlığın vahidində indi diqqət etmək lazımdır. Kilogram bölünsün metrin kubu. Amma qram burada əsas vahid deyil. Bu, variant kimi götürməyə bilərlər. Deməli, bir də oxuyaq. BC-də vahidləri və ya vahidin BC-də əsas vahidlər ifadəsi. Qram bölünsün santimetrin kubu sıxlığın vahididir. Amma qram əsas vahid deyil burada. Sonra gəldik situasiya suallarına. Avtomobilin, demək, minik avtomobili ilk 20 saniyə ərzində 108 km/saat sürətlə, düz xətli bərabər sürətlə hərəkət edir. 20-ci saniyənin sonunda avtomobil tormozlanaraq bərabər yavaşan hərəkət edir. 20-ci saniyənin sonunda dayanır. Avtomobil təkərin radiusu 40 cm olarsa, ilk 20 saniyədə neçə dövr etdiyini hesablayın. Deməli, burada nə eləmək olar? Gedilən yol S bərabərdir. N vurulsun, L yaza bilərik. Çevrənin uzunluğu L-dir, buna 2π deyəcək. Sonra, deməli, sürət 20, 108 km saatdir V.
108 kilometr saatdir. Saat bunu 3,6-ya bölsək 30 metr böl saniyə edir. T-də verilib 20 saniyə. Onda S bərabərdir. VT-dən əvvəlcə biz taparıq yolu. Deməli 30 vur 20. Bu da eləyər 600 metr. Digər tərəfdən də N vurulsun çevrə uzunluğunun əvəzinə də 2 pi R yazacağam. Buradan da hesablaya bilərik. N vurulsun 2 vurulsun 3. R də 40 santimdir. Bunu da vurarıq 0,14 şəkildə göstərərik. Bərabər olar 6 vur 0,4 2,14 N. Deməli N bərabərdir 600 bölünsün 2,14. Deməli 10-a vursaq 6000 böl 24. 24-nə 6-nı ixtisar eləsək 4, 1000-i də bölsək 4-ə eləyər 254. Ümid edirəm düz hesabladın. Amma qaydaya diqqət edək. Zamanın T0, T1, 20, 25 anlarına uyğun sürətin qiymətlərini yazmaqla ilk 25 saniyə ərzində sürətin modun zamanası qrafikini çəkin. Əvvəlcə bizə nə deyirdi? Bərabər sürətlə hərəkət edir, sonra bərabər yavaşlayır. Və metr böl saniyə, burada T saniyə yazarıq. Əvvəlcə 30 metr saniyə sürətlə hərəkət edirdi. 30-dan bura 30-u qeyd edək. Başlanğıc anda T0-0 götürmüşük. 20-ci saniyənin sonunda deyir ki, bərabər yavaşın hərəkət etməyə başlayır. Sonra T2-də 25 saniyədir. Başqa nəyə soruşur bizdən? Bu da VT qrafiki. Gəldik 90-cı suala. İlk 25 saniyə ərzində avtomobilin getdiyi yolu hesablayın. Deməli, bilirik ki, VT qrafikindən istifadə etməklə gedilən yolu hesablamaq olar. Deməli, kopyalayaq. Buradakı sahəni hesablayaq. Düz bucaqlı ilə üç bucağın sahəsi və trapesiyanın sahəsi. Deməli, S bərabərdir. Ya tək-tək də hesablamaq olar və ya trapesiyanın sahə düsturundan istifadə edərik. Böyük oturacaq burada 25-dir. Kiçik oturacaq isə 20-dir. 25 üstə gəl 20 böl 2 hündürlük də 30. Deməli, alınar neçə? 45 böl 2. Ümid edirəm düz hesablayıram. Deməli, 45 böl 2 vur 30. Bunu da hesablasaq görə nə alınır? 45 vur 15 olacaq da. 45 vur 15. Biz də orta məktəbdə kimi alt atda vurmadan istifadə edək. 45 vur 15. 25. 20. Deməli, 2. 5. Bu da 4. 7, 6, 675 metr. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti videolarda görüşərik.